Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin'in Ukrayna ile bağlı ilkin planları iflasa uğrayıb. Lakin o, təslim olmaq fikrində deyil. Münaqişənin axırını dəyişmək istəyir. Oxu24.com xəbər verir ki, bu barədə Almaniyanın Bild nəşri Kremlin gizli planını ifşa edən ekspertlərə istinadən yazıb. Nəşrin əldə etdiyi məlumatlara görə Rusiya lideri indi ölkəsini, ordusunu və sənayesini təşəbbüsü döyüş meydanına qaytarmağa və Ukrayna silahlı qüvvələrinin payızdə müşahidə olunan bir sıra əməliyyat uğurlarını son qoymağa hazırlayır. İddialara görə Kremlin rəhbəri öz məqsədlərinə çatmaq üçün növbəti 6 ay ərzində bir sıra həlledici hücum və müdafiə əməliyyatları planlaşdırıb. Buna görə də Rusiya Federasiyasının əhəmiyyətli resursları məhz buna yönlənib. Putin 2023-cü ilin yazında növbəti əks hücum əməliyyatına başlamaq istəyən Ukrayna Silahlı Qüvvələrini tükəndirmək üçün Rusiya Federasiya Silahlı Qüvvələrinin geniş miqyaslı müdafiə əməliyyatı keçirməyə hazırlaşır.